Rəşid Behbudovun ecazkar səsi ilə dillər əzbərə olan Lalələr mahnısı. Yazın əvvəlində Gəncə çölündə, yazın əvvəlində Gəncə çölündə, çıxıblar yenə də dizə lalələr, dizə lalələr. Dinlədiyimiz hər mahnının mütləq bir yaradılış səbəbi və öz hekayəsi var. O hekayələr ki, bəziləri üzdə təbəssüm yaradır, bəziləri keçmiş xatirələri. Bu həqiqətdir ki, bir mahnı ilə günəşə doğru pərvazlanmaq da mümkündür. Sevərək dinlədiyimiz Lalələr mahnısı kimi. Lalələr mahnısı qızıl fonda salınmış mahnılar sırasına daxil olan bir mahnıdır. Bu mahnının demək sözləri şair Aslan Aslanova, musiqisi isə Telman Haziyevə məxsusdur. Mahnının musiqisi Azərbaycan xalq musiqisinin əsasını təşkil edən 7 əsas muğam sırasında 3-cü yer tutan Seycah muğamına əsaslanır. Mahnıda o qədər sevgi, həsrət, intizar var ki, heç əbəs yerə deyil ki, o məhz Seygah məqamı üzərindədir. Çox aydın dillə yazılan musiqi melodiyasının kökü el nəğmələri ilə bağlıdır. Ümumiyyətlə, bəzi məlumatlara görə bu xalq mahnısının bənzəridir. Sadəcə olaraq, bəstəkar və şair müdaxiləsinin nəticəsində Lalələr mahnısı bir başqa bir variantda səsləndirilmişdir. Mahnının sözləri nə qədər sadə olsa da, yazılma səbəbi haqqında olan fikirlər də müxtəlifdir. Çünki hər kəlməsi bir sətirdən, bir bənddən və şeirdən daha artıqdır. Mahnı əsasən 1970-75-ci illərdə səsləndirilmişdir. Bu mahnı haqqında müxtəlif versiyaları vardır, bir neçə versiya. Birinci versiyada verilir ki, Aslan Aslanov Gəncəyə qayıdarkən dağ döşündə gördüyü lalələri seyr edərkən bu sözləri qoşmuşdur. Bu mahnının çox maraqlı bir tarixçəsi var. 1918-ci ildə Gəncəyə daxil olan Nuru Paşanın ordusu artıq döyüşə hazırlaşırdı və onların baş nahiyəsində qırmızı rəngli fəs və fəsin ucundakı saçaqlar uzaqdan laləyə bənzəyirdi. Bakı cəmaatı, Gəncə cəmaatı onları qarşılamaq üçün onlara bir sıra el nəğmələri oxuyurdular. Bu el nəğmələrindən, el havalarından biri kimi də məhz bu Lalələr mahnısı idi ki, onun sözlərinə Aslanov bəzi dəyişiklikləri gətirmişdir. Dilinin sadəliyi və poetik mətninin Rəşid Behbudov ifası ilə birləşməsi onu sevməyimiz üçün əsas səbəblərdəndir. Bəlkə də buna görədir ki, hər dinləyəndə eyni duyğuları elə eyni həyəcanla yaşayırıq. Yaz gələr illərə, durnalar köçər, durnalar köçər, qulaqlar... Ötən əsrin keşməkeşli yollarından bugünümüzə körpü salan mahnı sevginin, dostluğun ən gözəl ifadəsidir. Bir gülün timsalında ən dərin duyğuları, qəlbə yol tapan hissləri çox gözəl tərənnüm edən, hər dəfəsində böyük zövqlə dinlədiyimiz Rəşid Behbudov və Lalələr mahnısı. Natəvan Abbaslı, Fərid Muhammədov, Səhərçağı.